Salam değerli izleyiciler, hal-hazırda Əvəz Zeynallı Elinə Şükürova məhkəmə prosesi keçirildi. Hoş gördük Sağgül Bey. Salam, salam. Əvəz Zeynallı məhkəməsi bugün məhkəmə prosesi başa çatdı. Məhkəmə haqqında nə deyə bilərsiniz? Məhkəmə olunur sadəcə. Bir də ki, müdafiə sərhədinin vəsadətləri vardır. Biz vəsadətlə çıxış elədik. Yalnız ki, bəzi vəsadətlər müşavirə otağında baxılmalıdır. Bəzi vəsadətlərə indi qiymət verilə bilərdi. Vəsadətlərdən əsas ondan ibarətdir ki, Mehriban Məmmədovanın hansı ki, bizim üçün açar şahiddir. Necə olur? İstintaq dövründə ölkədə olur. İstintaqdan, məhkəmə istintaqında isə ölkədən yoxa çıxır. Və lap ölkədə deyilsə, onun video konferans vasitəsilə məhkəməyə də iştirakı təmin olunmalıdır. Bu, birbaşa istintaqın və ittihamın marağında olmalıdır. Və onun əvvəlki açıqlaması da vardı ki, özünün bir açıqlaması da vardı ki, yəni istintaq tərəfindən ona hədə qorxu gəlinib və biz o məsələləri dəqiqləşdirmək üçün ümumiyyətlə Əvəz Zeynalını tanıyırmı, ondan təmasda olubmu və ona hədə qorxu və yaxud da ifşa edici məlumatlar, rüsva edici məlumatlar nədən ibarət olub. Bizim üçün açar şahidlərdən demək olar ki, əsaslarından biridir və onun iştirakından bağlı şifahi vəsadət verdi, yazılı vəsadətlə təqdim eləyəcək və onun ümumiyyətlə ölkədən giriş çıxışı yoxlanılmalıdır. Ölkədən nə vaxt gedib və ölkəyə qayıdıbmı və əlbəttə ki, ölkədən gedibsə, yəni onun video konferansla məhkəmədə iştirakı təmin olunmasına dair vəsadət hazırlayıb yazılı şəkildə məhkəmə sisteminə yerləşdirəcək. Adil müəllim, 30 nəfər şahidlərin heç birisi Əvəz Zeynallını tanımır. Və Əvəz Zeynallı müraciət elədi ki, onları sübutlar siyasından çıxardı. Niyə çıxartmadılar? O, məhkəmə müşavirə otağında qiymət verilən haldır. O, o tip məsələlərə sübutların qəbul olunub olunmaması və hansı dərəcədə qəbul olunması məsələsi müşavirə otağında qiymət verilir. Yəni, o hazırki mərhələnin predmeti deyil. Onları biz gələn məhkəmədə həmin onların dəyərləndiriləcək mi onların verdiyi ifadələr? Yəni ona baxılacaq mı? Yox, ifadələr ancaq dediyim kimi sübutlar nəticədə müşavirə otağında qiymətləndirilir. Məhkəmədə? Bəli, məhkəmədə olmur. Məhkəmə əvvəlcədən ondan bağlı hər hansı fikir deməməlidir. Aydın, məhkəmə sonuçu nə vaxtı təyin olunur növbəti məhkəmə? Növbəti məhkəmə ayın 7-si, saat 7-si, 15-də. Bəli. Çok sağ olun, çok sağ olun. Siz danışmışsınız.